Dostlar, deməli Korolevski krevetkalardır, ölçülər də göz qabağında. Bax, beləsinə burada təmizlənmişi var. Təmizləmişi. Bunları həm kərə yağında qızardacağıq, həm də tempura eləyəcək. Görün necə olan şeydir. Bir dənəsinin təmizlənməsini göstərim. Başına bu şəkildə qırdıq, maşallah. Sıçradı ya hər yana. Sonra ayaqlarını belə qırırıq. Ayaqlar qırıldı. Santim zadı rəhmli, birazdan çay səsiyik. Qabıqlarını açıqda bir dəfə deyirəm bunu. Ona görə rəng işləyirəm. Qabıqlarını bu şəkildə soyuq. Və hazır belə bu şəkildə soyuldu. Ondan sonra burada bir dənə bağırsaq gedir içəridə. Və burada da gedir. Krevetlərin bağırsağı da belə saf kimi bir şeydir. Bir dənə hazır bir şey. Görsənmirik. Bunu saxlayıq. Atdı bu üzərə. Bir dənə burada bizim. Bunu da saxlayın buradan. Bu şəkildə. Bunu çaldırıq. Məsələn, hazır. Bunu qəşəng yağacağıq. Sonra kərə yağını qızardırıq sarımsaqla. Sonraki tempura ikisini də kənara paylaşma edərik. Görünəcək olan şeydir. Deməli, tempura hazırlayırıq. Birinci krevetkalarımız təmiz olur. Və bir dənə yumurta. Yumurtanı bu şəkildə dalayıcan şirin toz biberimizi əlavə elədik. Dalayıcan burada suyumuzu əlavə edirik. Suyumuzu. Suyumuzu əlavə elədik. Dalayıcan gəldi burada. Unumuz. Biraz un əlavə elədik. Və bekar dayanmırıq. Qarışdırırıq. Hazır olunacaq.